şu şamdaları geldim alay kırmızı koftan. Şuşa sahesi 5,5 kvadrat kilometre. Hündürlüğü 1420 metre. Ehalisi 4446 metre. Şuşa Azerbaycan Respublikası'nın Dağlık Qarabağ bölgesinde yerleşir. Şehrin temeli 1752'de Qarabağ uçuşları Pənahəli Xan tərəfindən qoyulub. İlk əvvəllər Panuş şərəfində olaraq Şişe ile naşı öpən hava da deyilirdik. Şuşada 12 məhəllə vardır. Seyidli məhəlləsi, Sultanay məhəlləsi, Qunuluq məhəlləsi, Çuxur məhəlləsi, Qarçınay məhəlləsi, Dördərburcu məhəlləsi, Hacı Yusufli məhəlləsi, Çövqala məhəlləsi, Qurbar məhəlləsi, Sadıqlı məhəlləsi, Kəsarlı məhəlləsi, Mamay məhəlləsi, Odamərzalı məhəlləsi, Dağışlılar məhəlləsi, Amamlaba məhəlləsi, Merdinli məhəlləsi, Təzə məhəllə məhəlləsi. Hər məhəllədə məscid, hamam və bulaq vardır. Şuşa 1992-ci il may ayının 8-i erməni işğalcıları tərəfindən işğal olunmuşdur. Şuşa işğal nəticəsində ermənilər 600-ə yaxın tarixi memarlıq abidəsini, 7 bəşər
müəssisəsini, 22 vurumlu təhsil məktəbini, 2 texnikumunu, 8 mədəniyyət evini, 2 kinoteatrını, 8 müzeyi tanımış və qəmət etmişlər. 2020-ci noyabrın 8-i Azərbaycan Silahlı Qüvvələri tərəfindən Şuşa işğaldan azad edilmişdir. Çox sağ olun uşaqlar, təşəkkür edirəm. Mən alıb işləyən yoxdur. Bu şəhərin Dustaq zirvəsi Bölküs dağıdır. Şəhərin ərazisində yerləşən Bölküs dağının aşımı hündürlüyü 2075 metrdir. Şuşa dünyanın ən variyyətli məkanlarından biridir. Şuşa heyvanat aləmində ayı, canavar, tülkü, toz dovşan, dağ qatarları da daxildir. Ərazinin əksər hissəsi yay quraq keçən, mülayim isti, üfüq quraq keçən iqlim tiplərinə aiddir. Orta soyuqluq temperaturu yanvarda 4 dərəcədən 1 dərəcəyə düşür. İstilik isə iyulda 16 dərəcədən 19 dərəcə olur. Şuşa şəhəri şərq fıstığı musiqisidir. Şərq fıstığı Qafqaz bəhsi üstünü təşkil edir. Harbin bir vətən Şuşadır. Şuşa şəhəri çaylı su özəli ilə tanınır. Getirdiniz uşaqlar. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Şuşa şəhəri mədəniyyət abidələri ilə zəngindir. Babişin məqbərəsi, Kuşubanın Atabanın evi, Pənahəli Xan Sarayı, Cəfər Ağa Məsidi, Bülbülün evi, buna canlı nümunədir. Mədəniyyət abidələrinin vəkçisinə talan etmək vandalizm adlanır. Ermənilər əsr vandallardır. Onlar şəhərindəki mədəniyyət abidələrinin vəkçisinə talan etmişdir. Gözəl Şuşa, Üzeyrin Şuşası, Bülbülün Şuşası, Xan Qızın Atabanın Şuşası elə həmin təbiyyətli Gözəl Şuşa. Kim bilir qoynunda daha neçə-neçə belə dağlar yetişəcək. Bülbülün ev müzeyi Şuşanın ən gözəl müzeylərindən biridir. Gidirdiniz uşaqlar. Çox sağ olun, təşəkkür edirəm. Paylaşın, paylaşın. Gözəl Şuşa. Cənab Qumar, sizi Azərbaycanda gördüyümə çox şadam. Paylaşın. Madmazel Natəvan, mən heyran sizin Şuşaya. Bura çox gözəl və mən sanki cənnətdəyəm. Qalmaq istəyirəm yaxşı Şuşada. Bəli, cənab Duman, səhərdə haqlısınız. Yaradan Şuşadan heç nə əsirgəməyir. Təbiəti, insanları, cıdır düzü, dağları, dərələri, hər yer gözəl və əsrarəngizdir. Çox haqlı, çox haqlı. Mən gəzmişəm ölkə çox. Ancaq Şuşa kimi ekzotik biri görməmişəm. Öz səyahət çox sevirəm Şuşanı. Öz səyahət kitabımda Şuşa haqqında xüsusi danışacağam. Şahzəmat. Ah, siz yenə gəldiniz qalib mənə şahmatdan. Mən heç bir ölkədə sizin kimi zəki və azad bir qadın görməmişəm. Bu da Şuşanın sehridir. Əlbəttə Şuşanın sehridir. Gəl gedək, Şuşanı seyr edək. Mənim adım Şuşadır. Qurulduğum gündən bəri vətən torpağının gözdəsi olmuşam. Gür sulu çayları, sıldırım qayaları, sıx meşələri, sərin bulaqları, şahanə atları, hər səhər ürkək addımlarla bulaqdan su gətirən sürməli qızlarım, babəç qanlı icidlərim, müdir yaşlarım və daha nələr nələrim var. Təkcə təbiətim nə deyil, mədəni irsin bir şey olaraq da adından tarix kitablarında bəhs etdirmişəm. Bu xaqanlar mənim üçün qanlar tökür. Qadar kimi də gəlib və gedir. Birini də təsdiq olmamışam. Sinəmlə müharibələrə nəşənmişlərə meydan olub. Sevildi günlərində yanaşa, ağır günlərində çox olub. Namərd ermənilər zorla özlərini mənə yamaq istəyiblər. Amma anlamayıblar ki,
Əsrizade biliyor, nöçərlərə torpaq ola bilməz. Onlar nöçər kimi doğulublar, nöçər kimi yaşayıb, nöçər kimi öləcəklər. Mən həmişə inanırdım ki, bir tür vücudlarımız Qafqaz dağlarına zəncirlə bağlanmış Prometey, yəni məni azad edəcəklər. İndi isə boynumda neçə-neçə şairləri, musiqiçiləri, yalçılar yetişdirəcəm. Doğma ana Azərbaycan, səni çox sevirəm. Gəl, Mavişlər, çox sağ Buyurun. Əziz Şuşa, sən azadsan, zirvələrdə qartal kimi. Sən ruhuma qolqanatsan, gərçəkləşmiş misal kimi. Qisas üçün savaşaraq, neçə səhvlər dağ aşaraq, qayalardan dırmaşaraq, gəldi ordum hilal kimi. Gəlib indi xoş dövrənin, abadlaşır hər bir yanın, artacaqdır sənin şanın. Gözəl şəhər, mahal kimi. Əyləşin, çox sağ olun uşaqlar, əyləşin. Bülbülü tanıyırsınız uşaqlar? Bəli. Kimdir Bülbül? Bülbül mənim yaşamış müğənnidir. Müğənnidir, musiqicidir, əsrən vətəni Şuşadır. Hazır olmaqsa oxuyur bu? Ölkən şəhər. Ölkən bütün uşaqlar gəlir bura, ölkən romansından birdən qoxursun. Çox olur, bizdə də. Artıq 4-cü sinifi bitirsiniz, Şərəfət müəllimi ilə vidalaşırsınız. Son günləri yaşayırıq və mövzu çox gözəl bir mövzu idi. İlimizin mövzusudur. Bütün məktəblərdə olduğu kimi bizim məktəbdə də Şuşa ili elan olunub və dərslər keçirdi. Siz nümunəvi bir dərs keçdiniz. Müəllimiyə təşəkkür edirəm. Şuşa 270, yəni 270 yaşı var. Mən sizin sözlərinizə qatılıram. İlk öncə, şəhid balaları başda olmaqla mən bütün övladları dünənki gün münasibəti ilə, yəni uşaq bayramı ilə münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı arzulayıram, nurlar diləyirəm, gələn il 5-ə keçəcək və xoşbaxt günlər arzulayıram. Vətənpərvər olun. Bəli, Şuşa haqqında çox məlumat bilirlər, mən öyrəndim sizlərdən. Təşəkkür edirəm. Şuşada böyük işlər gedir. Cənab Prezident tez-tez Şuşaya gedir, seyredir. Bəlkə siz görürsünüz, orada nə gözəl işlər görürüz. Xalça Muzeyi var idi, artıq Xalça Muzeyi öz işini bərpa edib və ora, deməli, paytaxt Bakıdan, ora bizim
böyük bir kalça göndərilib və o kalçanın ilk ilməsini bilirsiniz ki, general şəhidimiz Polat Haşimovun anası ilk ilməni qoymuşdu. Artıq o zəfər kalçası muzeydədir. Sonra orada böyük işlər gedir, mədəniyyət paytaxtımızdır. Lahələr orada həyata keçiriləcək, festivallar oldu, Xarabildirik festivalı oldu. Sonra forum keçirildi də, Dünya Azərbaycanlıların qurultayı oldu orada. Cənab Prezident tərəfindən bütün Azərbaycanın, deməli, Azərbaycandan kənarda yaşayan Azərbaycanlılar Şuşaya gəldi. Onun gözəl havasını, onun gözəl təbiətinlə, deməli, gördülər və ermənilər özləri də peşmandılar bəlkə də ki, Şuşanı onlar bugünə qoydular, amma mənə belə gəlir ki, Şuşa gələcəkdə turizm mərkəzi olacaq. Mən sizə Şuşaya getmək arzulayırsam, mən də sizi ilə açansa bəlkə gedək. Hamımızın arzusu var. Xarı bülbüllər artıq Şuşada, bilirsiniz ki, orada xarı bülbül o yeganə bir gündür ki, dünyada ancaq Şuşadadır və mən sizə o incəlikdən deyim ki, o xarı bülbül Cəllabadın da orada bitir. Yəni, bizi bağlayan Şuşa ilə o xarı bülbüllər. Sizin o yaxanızda olan xarı bülbüllər hər zaman olsun. O Şuşanın simvalıdır. Qarabağ Azərbaycandır. Şuşa da inşallah bundan da gözəl olacaq. Uğurlar diləyirəm məlimə, sizə də belə-belə şagirdlərin olmağını arzulayıram. Arzum budur ki, gələcəkdə olan şagirdlər üzlə Şuşaya gedəsiniz. Və mən çox ləzzət aldım, yorulmadım Şuşa haqqında. Çox məlumatlar, xüsusən də bayaqlar o bizim oğlanası idi. 17 məhalləsi, bəlkə də 11-ci sinifi bitirən şagirdlər səhsə də o adım nədir? Aha, yəni ki, onları nəinki bilmək, onları ümumiyyətlə tarixini öyrənmək. Şuşa, sən azadsan. O gözəl sözləri deyəndə İlham Əliyev cənabları, yəni Ali baş komandamız, inanın o göz yaşı ilə sözü deyir. Nəyə görə? Şuşanın azad görməyinin ən birinci bizim ulu öndərimiz istəyirdi. O deyirdi ki, biz ora qayıdacaq. Ona görə prezidentimizin, cənab İlham Əliyev atasının deməli, gəlib vəsiyyətini yerinə yetirib. Deyir, ata, mən səni vəsiyyətini yerinə yetirdim. Şuşa azad olundu. Təbrik edirəm. Dərsüzə görə, çıxışlarınıza görə, bilgilərinizə görə essi yazırsınız siz Şuşa haqqında. Bu ikinci, 10 gün ərzində ikinci açıq dərsdir. Mən çalışacağım bu dərs barəsində ümumiyyətlə paylaşım ki, rayonumuzun, Azərbaycanımızın şagirdləri bilsinlər ki, bizdə belə dərs olur. Və o Şuşanın tarixi barəsində, Şuşanın coğrafiyası və mədəniyyəti barəsində geniş məlumat aldım. Bütün qrup rəhbərlərinin kapitanlarını təbrik edirəm, sizə uğurlar diləyirəm. Məni ilə bir yerdə məktəbimizin ağırlığını çəkən, hər zaman uşaqların dostu olan Həqiq müəllimə də orada idi. O da misal üçün çox gözəl məlumatları, biz bir-birimizlə bayaqdan danışırdım. O da sizə xeyir duasını versin, gələcəkdə sizin uğurunuza görə müəllimə buyurun. Deməli, Elmira müəllimə hər şeyə əhatə elədi, çox gözəl danışdı. Mən Şəfətlə, Möhsəmlə demək istəyirəm ki, çox gözəl uşaqları yetişdiribsiniz. Rəmən yadımdadır, Bəhtiyar mənim vaxtından mən sizin sinifizə dərsə, birinci dəfə sinifə gəlirdim. Qapını açdım, gördüm, o qədər sakitçilik idi. Özüm inanmadım, gəldim, gördüm ki, uşaqlar özləri belə sakit oturublar. Bir də olur ki, dərslərə gedirildi, açıq dərslərə, neydi uşaqlar cavab verir. Amma burada uşaqlar hamısı hazır idi, hamısı gözəl cavab verirdi. Şaşırdılar, çox gözəl. Hə. Bir dost çıntə var idi, cuma bir də, Naxçıvan xanım çox gözəl iştirak edənlərdir. Çox sağ olun, sizə uğurlar arzulayan minnətlər alın günləri bizi belə gözəl şeylər, bizlə səhlətlər, bizlə sevindirdik. Sağ olun. Nasaman xanım çox savadlı olub, zəkkal xanınız olub.
Ama görürsünüz ki şeyler yazıp onun hakkında geleceğinde siz geçeceğiz, okuyacaksınız. Yani ben soru bayraklarında Alexander Cuma, İran Galiba'nın zekasına, onun bilgine, Azerbaycan hanımının yerişiğine hatta ona vırılır. Azerbaycan'da bile kanunlar var. Böyle bir kanun kan gözü olsa ve sabahlı, bilgili, ziyalı. Merhaba, uğurlar. Sağ olun. Uğurlar. Sağ olun. Çok güzel. Yürü gelen.